Ağsaqqal kişidir, müdiriyyətdir. Deyir, TikTokda nəyin var, gəl baxım görüm sənin nələrin var. Bax, bir dəqiqə bu zamanı o zamanı. Sən bir iş görmüsən, işini görürsən də, bu nə var? Bax, bu bizim tələbəmizin əl işi. Şimdi bizim qıraqdan mikroqilimiz qalmışdı. Bundan hazırlayıb qoyubduq. Gözəl də naxışlarla falan. Sadəcə indi bunu belə qoymaq istədi. Dedim ki, yox, bunu belə qoyma. Yəni bu, yəni öldürmə də. Bu siz necədir? Yəni əlimdə əlcək yoxdur, üzr istəyirəm. Yəni bu şax durmalıdır. Boşqabımızın da, yəni yenə bayaq da demişdim sizə, boşqabımızın da 30% bizimdir. Bir yemək veririksə, yəni bunun tutaq ki, bu boşqabımızın 30% bizimdir. Və belə. Yəni buradan bu tərəfi bizim, ya və yaxud ortada 30% bizim, ya 30% bizim. Bir də ki, yəni lap bu olsun, lap çox dadlı bir şey olsun. Yəni yeyilməyən bir şeyin boşqabda işi yoxdur. Yeyilməyən bir qida, yəni nəsə bir şey, gül qoyun falan şey qoyun. Yəni yeyilməyən bir qidanın bizim boşqabda yeri yoxdur. Ha, bunu da götürdün səliqəli formada. Əla. Bir tərəfdən qoydun, məsəl üçün. O adını da ürəyin istəyən bir dənə adını qoydun, bir maraqlı bir salat kimi təqdim edin, getdi. Bu da sənin oğlu salatın adından. Qeyd edirsən bir yerə ki, bu da mənim salatım. Əla, çox da bundan artıq inşallah ki, hamınıza uğurlar. Gələn inşallah qismət olaraq görüşərik. İnşallah ki, faydalı oldum.